Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan-Ermənistan şərti sərhədində baş verən hərbi təxribat sıradan bir təxribat deyil. Bu təxribatların arxasında daha çox siyasi məqamlar gizlənir və belə bir təxribat sülh danışıqları üçün elan edilən Brüssel görüşləri öncəsi baş verirsə, deməli, bu görüşlərin nəticə verməməsində sülh prosesinin dalana dirənməsində maraqlı qüvvələr var. Big Az trendə istinadən bildirir ki, istər Brüssel yaxud Moskva görüşündən, istərsə də iyunun 1-də nəzərdə tutulan Kişinyov görüşü öncəsi Ermənistanın ard-arda təxribatlar törətməsi İravanın destruktivlikdən əl çəkməcəyinə növbəti işarədir. Mayın 14-ü Prezident İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçiriləcək Brüssel görüşünə saatlar qalmış İravanın Bakını oyuna gətirmək cəhdlərinin arxasında daha böyük güclərin dayandığını deməyə əsas verir. Çünki Ermənistan üçün danışıqların pozulması, vaxt qazanılması daha cəlb edici görünür. Xüsusilə də Fransa və İranın Ermənistanı silahlandırmaq üçün yeni addımlar atması İravanı yenidən bölgəni poligona çevirməyə, revanş istəyinə həvəsləndirir. Müstəqil siyasəti olmayan Azərbaycanla sülh danışıqları da daxil olmaqla bütün proseslərə havadarlarının tapşırıqları əsasında reaksiya verən Nikol Paşinyan hakimiyyəti bugün öz xalqını növbəti ağır zərbə ilə üz-üzə qoymaqdadır. Ermənistan dövlətinin və xalqının taleyi üzərindən Cənubi Qafqazdakı maraqlarını təmin etməyə çalışan havadarlarını onun taleyi maraqlandırmır. Ən maraqlısı isə orasındadır ki, bu vəziyyətdən duyuq düşdüyü istisna edilməyən Nikol Paşinyan bilərəkdən xalqını məhvə məhkum edir.